64 kilometre ərazidə, özdə o dediyi, jurnalist dediyi istiqamətdə ən azı 10 yaşayış məntəqəsi var. Və mən də Facebookda yazmışdım ki, anası ölmüşdü, nənəsi ölmüşdü Ukraynalının, çox texnikəli özünün oradadır, o da gedə evində yata. Yəni, Ukrayna xalqı tamam başqa bir xalqdır. Məsələn, başqa bir misal seçirəm. Dünənləri Rusların aparmadığı meyitləri ki, burada özür istəyirəm də indi xanımlardan hamıda müharibədir də, yəni olan deməliyik. Rusların aparmadığı meyitləri vəhşi heyvanlar geyirdi. Bu sözləri Qubadlının keçmiş icra başçısı, hazırda Ukraynanın Zabitlər Birliyinin rəhbərliyində təmsil olunan ictimai xadim Elxan Nuriyev Kanal 13-ün efirində yayınlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olarkən bildirib. Stat, yerli kilsə nümayəndələrinin bələdiyyələrinin iştirakı ilə demək olar hamısı nömrələndi, tabutlara yığıldı, xristiyan pravoslav qaydaları ilə tranşələr qazıldı, 20-20, 50-30-40 olmaqla meyitlər basdırıldı. Statın sonu. Soydaşımız bunun cəsədlərdən infeksiyaya yayılmaması üçün edildiyini bildirib. Həm də onları döyüşə göndərən Rus çarının onlardan imtina etməsi halında belə Ukraynalıların vəhşiliyə əl atmayacağını vurğulayıb. Stat, biz Rus deyilik ki, vəhşiliklə məşğul olaq. Statın sonu. Bir jurnalisti onu hansısa güya bir sensasiyon material deyib. İndi mən Ukraynanın elə bir yaşayış məntəqəsi yox, Kəralda rayon mərkəzi yox, çörd olmayayım. Təbii ki, vilayətini çox yaxşı tanıyıram. 64 kilometre ərazidə, özdə o dediyi, o jurnalist dediyi istiqamətdə ən azı 10 yaşayış məntəqəsi var. Və mən də Facebookda yazmışdım ki, anası ölmüşdü, nənəsi ölmüşdü Ukraynalının, çox texnikəli özünün oradadır, o da gedə evində yata. Yəni, Ukrayna xalqı tamam başqa bir xalqdır. Məsələn, başqa bir misal seçirəm. Dünənləri Rusların aparmadığı meyitləri ki, burada özür istəyirəm də indi xanımlardan hamıda müharibədir də, yəni olan deməliyik. Ki onlar qalmışdılar çöllərdə, onları vəhşi heyvanlar yiyirdilər. Mən belə şəkli vəziyyət Çeçenistanda da görmüşdüm 94-də. Deməli, yerli kilsə nümayəndələrinin, bələdiyyələrinin iştirakı ilə, deməli, onlar hamısı nömrələndi, yığıldılar tabutlara, xristiyan qaydası ilə, pravoslav qaydaları ilə. Tranşeylər qazıldı, 20-20, 50-30-40. Həm infeksiya olmasın, həm də bilirsiniz, yəni insaniyyətliyi heç bir zaman təbii ki, unutmaq olmaz. Onları bura göndərən namərd, yəni Rus çarı, Rus hüreri artıq demək olar. Əgər onlardan imtina eləyirsə, yəni biz, onlar həm də infeksiya mənbəyi də bilirsiniz. Bu mənada, yəni biz yerli özünü idarə etmələrin, bilirsiniz, Ukrayna keçib yerli özünü idarə etməsi qurumlarına, bizdə artıq o icra hakimiyyətləri filan yoxdur. Yəni, vətəndaşlar özləri idarə edirlər, seçirlər, özlərindən rəhbər seçirlər və o formada. Yəni, belədir. Yəni, Ukraynalılar, biz Kuçmanın bir kitabı var idi, Ukraynanı Rusiya. Biz Rus deyilik ki, yəni, vəhşiliklə məşğul olaq. Yəni, biz də təbii ki, Rus yaşayış məntəqələrinə istəsək bomba atarıq, hətta bəzən görürsən ki, tələb deyirlər, bizim hətta tamaşaçılar oxudular, yazırlar ki, siz niyə vurmuşsunuz Rusların yaşayış məntəqələri? Yəni, biz buna gedən deyilik. Və belə, hər şey yaxşıdır.